Hoş geldiniz hepinizi Lənkəran şəhər mərkəzi stadionunda. Xəzər Lənkəran 2013-cü ilin son oyununa çıxır. Alvaro Silva, Rasim Ramaldanov, sağ cinahda müdafiənin Adrian Skarlataki. Kompakt şəkildə oynayır bu komanda müdafiədə və ona görə çətinlik yaradır. Belə komandalara da adətən erkən gol vurub müdafiəni açmaq lazımdır. İndi görək Xəzər Lənkəran bu işin öhdəsindən hansı formada gələcək. Sözsüz Sumqayıt müdafiə olunduqca, zaman keçdikcə daha kompakt şəkildə müdafiə olunur, olunacaq və ona görə erkən gol dəyişə bilər oyunun gedişini. Cinah dəyişdi. Sadi Tonkara. Tonkara anasması Embilla'ya doğru yüksəlsə də Embilla burada qaydanı pozdu. Amma pit yetişirdi top artıq. Heç kim də piti bağlamamışdı. Ümumiyyətlə, sürətli cinah dəyişmələri rəqibə də böyük baş ağrı yarada bilər. O mənada ki, müdafiəçilər bir cinaha yönəldikcə artıq digər cinah yaddan çıxacaq. Bunu vaxtaşırı eləmək lazım. Yaxşı düşünülmüşdü. Sumqayıt dərhal başladı, amma burada Tural Cəlilov tələsdi bir qədər və boş bıraxdı Elşan Abdullayevi. Elşan Abdullayev sol cinahla hərəkət edir. Onun ötürməsi. Amma yaxşı, yaxşı ki, toxunan olmadı topa. Olduqca təhlükəli vəziyyət. İkinci zərbəsi. Alvaro. Wanderson. Embilla. Top keçdi. Pit. Onun zərbəsi Sadio Tonkara. Yekunlaşdırma lazımdır bu ucunu. Bəli, gol. Hakim mərkəzi göstərir. 1-0. Embilla, Pit, Sadio Tonkara. Triosunun sonluğu. Malili futbolçu çempionatda da gol hesabını açdı. Bu mövsüm ilk qollarını kubokda. Neftçalaya vurdu 2 qolunu və nəhayət ilin son oyunda da Sumqayıtlı oyunda fərqləndi. Nə baş verir burada? Sakkoni'dan meydanı tərk edir. Sakkoni'nin burası, bəli, sifətində qan var Sakkoni'nin. Ona görə Sakkoni'dan meydanı tərk etməyi xayiş etdi baş hakim. İndi Tonkara burada daha bir zərbəsi. Salınmadı zərbə, yaxşı oturdu ayağına top. Bir qədər qapının yanından keçdi. Son, indi daha biri. İndi David Sakkoni. Sakkoni topladı, vura bilər zərbəni. 2-0. 2-0. David Sakkoni. Əli, sarğısı düşərli oldu David'ə. Mərkəzdən topu elə kesirdi. Qarşındakı boşluğu gördü və elə o boşluğa doğru getdi. Belə bir deyim var, qanı qanla yuyarlar, amma bugün David Sakkoni qanı qolla yuyur. Hə, qolla yuyur. Son qolunu David Sakkoni Azal oyunda vurmuşdu. Premier Liqanın 7-ci turunda və bu qol digər 5 qolla bərabər ilin qolu nominasiyasında var. Xəzər Lənkəran rəsmi saytında, əgər səs verməmişsinizsə, girib səs verə bilərsiniz. Amma fasilədə, hələli isə futbola baxırıq. Tural, Skarlataki. Çox gözəl ötürmə burada pitə doğru bu qol olmalıdır, amma sağ ayağına düşdü pitin. Bu oyuncu bu dəqiqə həqiqətən dayaq yarım dəfəsi kimi çıxış edir, hücumlara da köməkdir, yəni çox effektivdir. Öz işinin öhdəsindən gəlir. Bəli, yəni ona tapışırlı bu oyunda bu funksiyanı yerinə yetirmək sözsüz bu, bir force major bir haldır, Rahidin yoxluğudur. İndi isə baxaq Embilla, Elnur Abdullayev zərbəsi, qapı tiri. Qapı tiri. İndi isə Sumqayıt. Sürətli ucum, Məhəmməd Mirzəbəyev onun ötürməsi, diqqətli olmaq lazımdır. Ramaldanov topu uzaqlaşdır, düz rəqibin ayağına, zərbə. Nə budur? 2-1. Skarlataki, bravo. Çox gözəl bir fənlə yayındı futbolçudan Tonkara. Skarla. Daha bir ötürmə pitə doğru, bunu artıq biz bir dəfə görmüşük. Bu dəfə nə olacaq? Bu dəfə pit sol ayağına rahatladı topu, amma zərbəsi istədiyi kimi alınmadı. Skarlataki artıq növbəti dəfə gözəl ötürməsinin təkrarını sanki bizə bəxş etdi. Yenə də Pit idi ikinci rolda. Adrian Pit ötürməsi Embilla. 3-1. Və indi artıq bir qədər rahat nəfəs almaq olar. Embilla.
Təbrik edək Azər Keçilərimizi. Xəzər Lənkəran ilk dəfə olaraq bu mövsüm çempionatda 2 goldan artıq vurdu bir oyunda. Qapıçını əvəz etdi Sumqayıt komandasının baş məşqçisi. Və beləliklə Sumqayıtın artıq 2 əvəzləmə şansı və belə 2 nəfərdə oyunçusu qaldı. Ehtiyat oyunçular skamyasında. Və indi qonaqlar yaxşı başladılar. İkinci hissəyə və burada hətta hesab arasında fərqi azalda da bilərdilər. Orxan Sadıqlı topu əlindən buraxsa da ikinci cəhətdən topu tutdu. Stadionun ən fərqli cəhəti topu özündə çox saxlaması və bunu ustalıqla etməsidir. İndi Skalvelli yönətməsi Mbilla! Dubl! 4-1 Əlbəttə, bundan artıq gol istəmək olar. Başqa heç nə. 50-ci dəqiqə. Mbilla Itami. Mbilla. Mustafa sədaları qurdu istəyir. Bəli, artıq. Son 3 oyunda olduğu kimi, son 2 oyunda olduğu kimi bu oyunda da Azər Keçilər baş məşqçisinin adını çəkir. Skarlataki zərbəsi və az qala 5-ci golu kəsəcəkdi qapıdan. Mənə elə gəlir ki, onu da gol vurmaq haqqıdır. Bəli, Skarlataki burada çox layiqdir qola bu oyunda. Sakoni. Zərbəsi. Toxunuş vardı qapıçıdan, daha bir korner. İndi Sumqayıt. Daha bir asma Orxan Əliyevdən. Uzaq güncə doğru. Orxan burada topu qapı xəttindən çıxardı. Bravo Orxan. Orxan Əliyev. Ramaldanovun müdaxiləsi. 11 metrli zərmə zərbəsi. Yəni, top oynamışdır Rasim. Buna baxmayaraq, rəqibi yıxdığı üçün hakim 11 metrli nöqtəni göstərdi. Ona qarşı Orxan Sadıqlı. Zərbə! Yox, bu dəfə aldada bildi Orxanı. Yəni, bunu arxayınlıq kimi də qiymətləndirmək olmaz. Çünki Xəzər Lənkəran hesabda öndə olmadığı oyunlarda belə bu tip səhvlər edirdi. İndir Adamir Todorov topu itirdi. Pərdiz Fərcəz Azad. Sol cinahdan ötürmə, başla zərbə. Və budur, oyun heç də bitməyib. Ruslan Nəsirli, bəli, bu futbolcu qola layiq idi bu oyunda və qolunu da vurdu. 4-3. İndi oyun artıq... Belə deyək, oyun yenidən başlayır və Xəzər Lənkəran da yenidən start götürməlidir. Əsla ruh yüksəkliyini Sumqayıta vermək olmaz. Tonkara. Todorov sürət yığır. Tonkara bir qədər gözləyə bilər. Top Tonkaradadır. Sadio, yaxşı, boşaltdı qarşısındakı ərazini. Tonkara mı düz Adli Brayanov indirir zərbəni. Yenə də mübarizə aparır Sadio. Topu qazandı. Out top Xəzər Lənkəranda. Açıq aşkar Tonkaranın əlindən tutub dartırdı futbolçu. Bu bir dəqiqə ərzində bütün diqqət cəmlənməlidir. Müdafiədə. İndi Mbilla. Topu ələ keçirdi. Mbilla indi təkbətək çıxa bilər qapıçı ilə. Topu saxladığı üçün Mbilla'nın zərbəsi. Vəli, bu artıq belə yağlı bir nöqtə ola bilərdi oyunda. Oyunun ən yaxşılarından biri etən Mbilla və budur. Oyun sona çatdı. Xəzər Lənkəran ilin son oyunda bizim bir qədər əsəblərimizi narahat etsəsə, vəli narahat etsə də nəticədə 3 qalı qazandı. Hər bir halda təbrik edirik. Bu il bizim üçün çətin oldu, çox dəyişikliklər oldu, çoxlu hadisələr baş verdi, amma hər bir halda yeni ilə, yeni ümidlərlə hər birinizdən ayrılırıq. Sizə uğurlu bayramlar arzu edirik və fasilədən sonra yenidən bu stadionda görüşək.